İlahi, sen onlara rahatlık ver. İlahi, təskin et. Sen onlara səma nəğmələri göndər. Təsəllisən, yox rüzgar. O cürə əsməsən, torpaqda, torpağın altında dipdiri ölülər var. Diksinə bilər onlar. Alt üst etmə torpağı, ey rüzgar. Onlar onsuz da yazır, tələf olubdur onlar. Hər rüzgar, bəli rüzgar, orada ölülər yazır. Orada ölülər dipdiri, oyaqdır. Zikkeleri, sesleri oyağdır. Əlavə zınqrov istəmir. Onların nə təngizar qulaqları, nə yorğun arğun üzgün bədən hüceyrələrindən üzülən zulələr. Yox, istəmir onlar daha. Dünyadan axan səsləri, onların sümük xatirəsində indi yalnız diri-diri, torpağa əndərilmiş böyük ürkü, şaşkın qışqırıqlarının yaddaşı yaşayır. Bir də ki, lənət sənə faşizm, lənət sənə, lənət sənə hayqırıqları yaşayır. Hər rüzgar, indi onlar dərin uzuqlarda simbolik Marsilyoza biyotsu diyor. Sivil dünya bir şey anlasın deyə xor oxuyurlar onlar dəhşətə. Dünya bir şey işitə bilsin deyə. Hər rüzgar, eşidə bilirsən mi? Səslərindən mükəmməlli əsrin simfoniyasını, ölülər himnini, onlar yerin manca qatından, mərkin oyun işinin məcmusunu, məşum nəğmələrinin odasını duyur. Hər rüzgar, al onların güclü faciəsini, qarışdır fırtınalı hirsinə, səsləri, apar ötür onlara da. O tay, bu tay, okyanus zəv gidib oturmuş. Zorunlara, atları, əhvasın pironlara da. Bəli, cahan. O torpağın adı Məlul Xocalı. Çəpəri qalın çəkilib. Hər rüzgar, hərdən soruşuram ondan xəyalən. Xocam, məğlubum, necəsən? Yoxsa dağ çəkdisin ənə, tarixi dilənçi, bəd qonşu, dramatik yazıq erməni ilə məşhur qırmızı qospodin. O, qospodin, nə nazik əndişədə olmuşdur. Köhnə, sovəst humanisti, moto atıcı daşıyan kütləvi qırğın maşını, möhtəşəm bir alay, ah mənhus düşüncə. Necə yəni? Allah yaradanısın, bir gecədə yox edəsən, əhsən, ey insan, əhsən. Sən bu antik işinlə Hiroşima dəhşəti, xatın faciəsini də çox-çox arxada qoydun. Bəs əsr yesirlər, bir deyil, on deyil, min mindir, yüz mindir əsrlər. Sarsılan, əzilən həyatlar, yüz min, yüz min. Ah, fırlanır bəbəklər çuxurunda. Çuxurunda indicə çıxacaqdır bəbəklər. Çün yaşamaq ehtiyacdır. Yaşamaq su istəmək, çörək dadmaq. Sevmək, sevilməkdir yaşamaq.